İnsan ağlıyla müəyyən eləməlidir. İnsan, bu təzə sözdür, dünən bunu deməmişdi. İnsan hardan bilsin ki, nəyi nəyə fəda eləməlidir? Onu müəyyən eləmək üçün Allah ağlı verib bizə. Bax, ağıl bunun üçündür. Ağılda bu qüdrət var ki, tapsın nəyi nəyə qurban verməlidir. İnni la uhibbul afilin, İbrahim peyğəmbərin dilindən deyir. Deyir, mən aradan gedənləri sevmirəm, əbədi şeyi sevirəm. Ağıl müəyyən edir ki, hansı istəyi hansına qurban verəsən, əbədiyyəti götürəsən ya müvəqqətini. Bunu ağıl deyir ki, ağıllı ol, müvəqqətini qoy, əbədini dalıca qaz. Bunu çox demişəm. Leyli xəstələnir, məzununa deyirlər, nə sözün var? Tapşırığın sözün deyir, heç nə məzununa bir söz deyin ki, elə könül bağlayanda eləsinə bağlasın ki, bir qızdırma ilə zəifliyi aradan getməsin. Elə bir şey ki, möhkəm olsun, qalan olsun, əbədi olsun. Bunu ağıl müəyyən eləyir. Elm ağla məlumat verir ki, mən eşitmişəm ki, filan şey filandır. Elm ağlın müşaviridir, qərarı ağıl verir. Bir gün danışacağım, Allah qoysa sizə, qismət olsa, ağılla həvai nəfsin davası. Ağıl üstün tərəfə çağırır insanı, hava aşağı istəklərə. Həva sözü işlənir. Həva Quranda işlənən sözdür. Ağıl insanı ali istəklərə çağırır, həva ani istəklərə, keçici istəklərə. Ağıl deyir, azdır, tez keçəcək, boş ləzzətdir bu. Bir an gəlib keçəcək. Həva deyir, soğan olsun, nəqd olsun. İndi bu saat istəyirəm, bu saat, səbrim yoxdur gözləməyə. Ağıl deyir ki, bu gəlib keçib gedəcək, boş şeydir, ali istəklər var. Dava bunların ikisinin arasındadır. Həva deyir, tez yiyin bu haramı. Ağıl deyir ki, yemə burnundan gələcək, bir anlıq ləzzətdir. Böyük şeydən saxlayacaq səni. Davam eləyək və yekunlaşdıraq. İnsan, üzdə olan istəklərini təmin eləməyə başlasa, iki dənə dərdə düşür. Üzdə olan istəklərini təmin eləməyə başlayır. Deyirik ki, məsələn, bu gündən mübarizə azad aparmırıq. Nə istəyir, onu eləyək. Mənim sözlərimin heç birini qəbul eləmirsiniz. Deyirsiniz ki, boş sözlərdir. Sabahdan ürəyim nə istəyir o zahirdə? Onların hamısını eləyəcəm. İki dənə dərdə düşəcəksiniz, Allah eləməsin. Bir dərd budur ki, istədiyi eləyəcəksən, aram olmayacaqsan. Bu istədiyi eləmək səni aram eləməyəcək. İkinci də budur ki, istədiklərinin hamısına çatmayacaqsan. Bugündən qərar versin ki, nə istəyirəm onu eləyim, iki dənə dərdə düşəcəksən. İstədiklərini eləyəcəksən, ürəyin aram olmayacaq. Yenə nəsə istəyəcəksən. Sənə əsas lazım olan aramlıqdır, ona çatmayacaqsın. Bir də ki, bunu da əvvəldən bil ki, bütün arzularına çatmayacaqsan. İləl-məvludi, müəmməli, Mala yudrək, müəmmili mala yudrək, ələləssalam məktubunda. Deyir, elə bir insana, övladıma yazıram ki, arzularına çatmayacaq. İnsanın iki qəmi olacaq dünyada. Bir qəmi budur ki, arzularının bəzisinə çatmayacaq, qəmi çəkəcək. Bir qəmi də budur ki, çatdığı arzular da ona aram eləməyəcək, başqa şey istəməyə başlayacaq. Bundan qaçanmayacaqsan, özü Allahda bilməyəcəksən. Gəlin, özümüzü allatmayaq. Bizim biz əsas problemimiz nədir? Hər şey gün kimi aydındır, qəribədir. Özümüzü alladırıq. Biri-birinə deyir ki, oxudun qəzətdə ki, siqaret çox ziyandı. Ziyanlar deyir, hə, oxudum, hər şeyə ziyandı siqaret. Deyir, indi nə deyir, nə qərar versən, siqaret çəkməyəcəksən, deyir, yox, qəzət oxumayacam. Bizim vəziyyətimiz buna bənzəyir. Biz özümüz özümüzü alladırıq. Biz özümüz özümüzə bilirik, deyirik ki, qoy beynimdən çıxardım. İnşallah mənim üçün belə olmaz. Vallahi belə olacaq. Allah başa salır ki, bu dünyaya bel bağlama. Bu dünyanın qaydası, qanunu budur ki, səni qan eləməyəcək. Bir sıra istəklərini verəcək, soymayacaqsan. Bir sıralısını verməyəcək, əbədi əzab əziyyət içində olacaqsan. Bir dəfəmli bunların yerini qoy, bunlarla vidalaş, tam kökdən kəsmə.
Amma həddini ver, başqa ali istəkləri özə çıxardı. Mənəvi istəkləri özə çıxardı. Bunun üçün zəhmət çəkmək lazımdır. İçərdəki istəkləri üzə çıxartmaq üçün insan nəfsi ilə qılınc əlinə götürsün gərək, vuruşsun, vuruşsun, vuruşsun. Deyirlər, əvvəl aşıq olum, sonra qaçın məşuqumun yolunda. Yox, əvvəl qaç məşuqun yolunda, sonra aşıq ol. Qayda belədir. İmam zamanı sevim, sonra əhd duası oxuyum. Yox, 40 gün əhd duası oxu ki, imam zamanı sevəsən. Əvvəl qaç, çalış, özü vur, dağıt, içində olan o meyilləri, istəkləri ayağın altına qoy ki, nəhayət uzun müddətdən sonra bu eşq başlasın özünü göstərməyə, ondan sonra gör insan olmaq nə deməkdir, ondan sonra gör ləzzət nəyə deyirlər, sən dünənəcən ləzzət ləzzətli yeməyə deyirdin, gör sən nə gündəsən ki, bunu ləzzət sayırsan, sən deyəcən ləzzət filan filan şeylərə deyirdin, mən demirəm onlar ləzzət deyil, amma ləzzət yanında ləzzət deyil. Həqiqi ləzzət yanında. İnnəkə qadixun ilə rəbbikə kədxan fə mülaqih. Allah bizi xəbərdar eləyir. Ey insan, öz sadə dilindən də söhbüsünə deyir, sən Rəbbivə doğru əzab əziyyətlə yol gedirsən, özü də necə əzab əziyyət? Yəni, qadixun ilə rabbikə təzdən deyir, kədxan. Yəni ki, bilirsən, nə əzab çəkəcəksən, nə çətinliklər çəkəcəksən? İnnə məəl usri yusra. Ürəyi soymur. Fə innə məəl usri yusra. Həqiqətən çətinliyin yanında asanlıq var. Sonra təzdən deyir, həqiqətən çətinliyin yanında asanlıq var. Yəni, həyat çətinliyidir, hərdən asanlıq da var. Elə bil ki, bir suda üzür. Suda üzmək əsas işidir, hərdən nəfəs alır. Çətinliyin yanında asanlıq belədir. Çətinliyidir, hərdən nəfəs almaq üçün fürsət verir. Biz amma o nəfəs almaq üçün fürsəti əsas hesab edirik. Deyir, əsas bu olmalıdır, hərdən bir üzməli. Yox, biz üzməyə gəlmişik dünyaya. Çətinliyə düşməyə gəlmişik. Yalandan deməyə, inşallah, bizim bədbəxtliyimiz bundadır. Yalandan deyirik ki, inşallah belə olmayacaq. Əziyyətsiz olmayıb, olmayacaq. Niyə deyirlər ki, filan arifə, həqiqi arifdən danışırmı, hoqqabaz arifdən yox. Yəni, Allahın övliyalarından danışıram. Doğrudan da deyirlər, övliyalara hörmət edin. Bilirsiniz, niyə onlar hörmətə layiqdir? Çünki çox zəhmət çəkiblər, çox zəhmət çəkiblər. Nə qədər özlərini vurublar, biz kef eləyəndə onlar özlərinə o qədər əziyyət dadırıb ki, gəlib Allaha yaxın olublar. Ona görə deyir, onların ayağına dur, onlara hörmət göstər. Onlar hörmətə layiqdir. Onlar kişi adamlardır, kişi. Kişi bax buna deyirlər. Hərdən deyir, kişidir. Flancır vurdu, yıxdı, dağıtdı, kişi budur. Ələl-əsəlam buyurur ki, kişi odur ki, öz nəfsinə qələbə çalsın. Əşcəun naz mən qələbə həva. Başqalarına ziyan vuran yox, özü öz nəfsini əzən kişidir. Övliyalar ona görə kişilik adına layiqdirlər ki, bu işi bacarıblar. Biz o qədər hərdən qəflətə düşürük ki, reallıqları o qədər unuduruq ki, ölüm də yadımızdan çıxır bizim. Hamı bilir, öləcək. Amma nə qədər gəlir xatırlayı, öləcəksən, öləcəksən, gör bizi şeytan hərdən nə vəziyyətə qoyur ki, özümüz-özümüzü alladırıq, deyirik, indiyəcən axı belə ölən qonşu olub, mən olmamışam. İndiyəcən elə qohumlar ölüb. Bilirik ki, bu da öləcək, qəbrə gedəcək, ən azından bir qorxuya düşsün, fikirləşsin ki, nə olacaq orada, bir dəqiqə ehtimal versin, görün bizi nə qədər qəflətə salıblar ki, ölüm kimi real bir şeyi də unutturur bizə bu dünya. O da bizim yadımızdan çıxır. Arzular qoymur. Puç-puç arzular allatmasın bizi. Dualar eləyir hərdən ad günlərində, toylarda. Otururlar, deyirlər ki, Allah səni bütün arzuları ruha çatdırsın. Yalan duadır, qəbul olmayacaq. Əvvəldən deyirəm. Heç allanıb eləmə bu dualara. Allah səni bütün arzuları ruha çatdırmayacaq. Ya deyir ki, həmişə var olasan. Mən başa düşmürəm bu dua nə deməkdir. Həmişə var olasan. Həmişə əbədiyyət nəzərdə tutulursa, sən dedin demədin var olacaq. Dünya nəzərdə tutulursa, necən həmişə var olasan. Doğrudan da bizə gülməli gəlir, amma bu bizim şuur altımızda olan sözlər də dilimizə gəlir. Biz bilə-bilə ki, həmişə var olmayacaq, deyir, həmişə var olaq.
Yani yasta doyulur. Axır qəmin olsun. Yasta doyulur. Axır qəmi olmayacaq bunun. Bunun mütləq başqa da qəmləri olacaq. Bu xam xəyallar bizi reallıqdan ayırır. Biz reallığı dəyərləndirsək bilərik ki, biz amansız bir döyüşdəyik, bir müddət dözək, bu istəkləri vuraq, amma tam aradan aparmayaq. Dinin gözəlliyi budur ki, deyir ki, o meyllər, məsələn, cinsi meyl var, evlən. Başqa dinlər kimi demir, yox, onu tam yox elə, evlən. Yuxu istəyin var, yat, amma biraz az yat. Yemək istəyin var, ye, amma biraz az ye. Həddləri müəyyən edir, demir, heç eləmə. Evdən çıxıb pul qazanmağa gedirsən, ibadət edirsən. İbadət 10-dursa 9-u halaldan ruzu qazanmaqdır. Bunların hamısını elə. Amma o həddlər var, həddi aşma. İstəklərin getdiyizə dinən, diyan deməyi bacar. Saxlı onu. Necə Ramazan ayında bacarırsınız? Ramazan ayında niyə biz Allaha yaxınıq? Çünki üstdə olan meyllərə yox demişik, içərdəkilərdən biraz üzə çıxıb hiss elətdirir. Ona görə halımız dəyişib. Günah eləmirik, biraz ləzzət alırıq, mənəvi hal tapırıq məclislərdə. Füzulinin, Nizaminin, Nəsiminin, Ariflərin qəzəllərinə baxın. Məstidən danışırlar, şərabdan danışırlar, o bu şərabdan danışmır. Bax, o istəkləri üzə çıxart Allah pərəsti istəyini. Məst olacaqsan, məst. Heç bir məstliyə o məstliyə çatmaz. O məstlidə baş ağrı yoxdur. Acılıq yoxdur. O məstli şirinli, şirin məstlidir. İnsan keyf içində başa vurur həyatını. Hara baxır məst olur, məst halda gəzir. Qəzəlləri açın, baxın, o məstli hansı məstlidir. Həmin o içərdə olan keyflərdir, daxildə olan ləzzətlərdir. Onu üzə çıxartmaq biraz zaman çəkir. Bizim əsas problemimiz budur ki, biz səbr eləyə bilmirik. Görür, istəyirik tez nəticə olsun. Alınmır, yoruluruq, deyirik, gedim elə yiyim içim gəzim özüm üçün.